Bugün sizə panik atak, həyəcan təşviş bozuntuları haqqında məlumat vermək istəyirəm. Belə problemlər daha çox nədən yaranır? Həmən insanların həyatı boyu yaşadığı psixoloji travma səbəb də dura bilər və ya ki, gərgin iş rejimi, gərgin gündəlik həyat rejimi, yuxu pozuntuları, gərgin yuxu rejimi bunlara səbəb ola bilər. Həyəcan təşviş pozuntuları və panik atak zamanı biz neynəməliyik? Həkimə mütləq müraciət etmək lazımdır. Bildirmək istəyirəm ki, bu problemin müalicəsi uzun müddət çəkir, təxminən 3-6 ay çəkə bilər. Ona görə pasientlərə bildirmək istəyirəm ki, 1 ay içində, 2 ay içində düzdür, müalicədə yüksək effekt alınır. Amma ondan sonra öz başına dərmanları kəsib, müalicəni yarıda qoymaq olmaz. Həmən zaman isə müəyyən müddət sonra həmən həyəcan və təşviş pozuntuları təkrar və daha ağır şəkildə geri qayıdır. Ona görə də xəstələrin müalicəsində daim həkimlə əlaqədə qalmaq və həkim dərmanların dozasını təyin etdiyi formada qəbul etmək lazımdır.